İrəvanda atışma olub. Belə ki, hadisə ötən gecə baş verib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, atışma gecə saat 00:50 radələrində olub. Əməliyyatçılar hadisə yerində olan Porsche Cayenne markalı avtomobilin ön hissəsində 11, arxa hissəsində isə 7 güllə dəliyi aşkar ediblər. Həmçinin 2 güllə, 1 patron, 20-yə yaxın 7,65 mm-lik patron gilizləri və qan izləri aşkar edilib. Müəyyən olunub ki, 64 yaşlı Vaçaqan, Sərkis və 31 yaşlı Andranik yaralı vəziyyətdə xəstəxanaya aparılıblar.